Salamünaleyküm. Belə bir torpaq sahəsi satılır. Qəbələdə belə bir mənzərədir. Evlər də tikilir böyründə başında. 40 sot ərazidir. O ki, meyvə bağlarıdır hələ ki. İçində ev də var. Yəni, belə bir altında evi də var, 2 otaq. Baxdılar hal-hazırda. İstəyən olsa nömrə qoyacaq, əlaqə saxlaya bilərlər. Ərzində hətta gölə də var. Evi də budur. 2 otaqdan ibarətdir. Bir dənə koridor, hamam, tualet, qoxu baxımız var. Şəraiti də normal şəraitdən. Qalanda meyvə ağaclarıdır hətta. Belə bir yerdir. Baxın, çox gözəl mənzərəsi var. Belə bir gölə də var. Balıq saxlamaq üçün gölə də var yəni. Hal-hazırda satışdadır, satılır. Hətta bütün meyvə ağacları ilə dediyim kimi. Böyründə də evlər tikilir yenə də. Təzə evlər. O başa qədər meyvə ağacıdır. Hətta 40 sotdan ibarətdir. Gördüyünüz yerdir. Ama bu əlim başında belə bir villa tikiblər para qalıb. Burada da hal-hazırda tikiliş gedir. 4 dənə ev tikiləcək bu burada. Bundan bəndib qalıblar. Burada tezliklə zabar olacaq. Zabar yerin qazımlar. Mənzərəsi də budur. Ağın arasında kəndi, Vəndam kəndidir. Çox gözəl bir yer. Bağdır, ağaclardır. O başlara girəcəkdə ev tikilib, hazır vəziyyətdir. Burada qonşuda təzə başlayırlar, burada 4 dənə ev tikilir. Zabar olacaq bura. Belə bir yerdir, mənzərəsi də babıdır.